Səhər erkən oyandı. Kiçik pəncərəsindən maviyə doğru boylandı. Balıqçı bu günü xatırladı. Onu xatırladı. Əvvəllər birlikdə necə səhərə oyandıqlarını. Balıqçı sevdiyinin üzünü xatırladı. Ona qovuşmaq istədi bir an öncə. Mavisinin onu çağırdığını hiss etdi. Balıqçı xatırladı. Bir neçə gün belə keçdi. Özləyirdi o mavi göz eşini. Gecələr ağlayırdı, səssiz, dərindən. Gözləri yol çəkərdi. Bəlkə gələr bu gecə. Qərar verdi balıqçı, mavisinə qovuşsun. Bugün sakit idi o, dalğaları dinmişdi. Balıqçı hazırlanaraq tez evdən çölə çıxdı. Sahilə gəlib çatdı. Köhnə qayığının yanına. Gülümsüyüb onu salamladı. Sevinclə mindi qayığına. Neçə vaxt idi gözləyirdi balıqçı bu günü. Yağış və fırtına ayırmışdı onları. Mutluydu balıqçı, mutluydu mavisi. Qovuşub getdilər birlikdə, gözdən itdilər dərin sularda. Amma dəniz bilirdi, bu gedişin bir səssiz sevdə olduğunu.